An ancient land at the crossroads of Europe and Central Asia. Some say the Garden of Eden was here. It is a land rich in history and blessed with abundant natural resources. This is Azerbaijan, a land which, after decades of communist rule, is today witnessing a resurgence of faith in Islam. Azerbaijan embraced Islam when Arab invaders brought the religion to the region in the 7th century. Faith in Islam took firm root here until the region came under the control of the Soviet Union in the 1920s. This marked the start of an era in which atheism became state policy. Many Muslim leaders were exiled or killed. Mosques were closed or destroyed. Despite years of state oppression towards religion, many people here in Azerbaijan held on to their faith. Since regaining independence in 1991, many Azerbaijanis have once again turned to Islam, seeking to reassert their identity and fill the ideological vacuum left behind by the collapse of the Soviet Union. This is Samira Salamova, a 31-year-old mother of two. She is one of the Muslims who will be traveling from Azerbaijan to perform the Hajj pilgrimage in Mecca. Before leaving, she is off to visit her mother. Namaza başlamışam 12-13 yaşında. Evde kılıp denenem 115 yaşında. Babamın nenesi. O hem Kur'an okuyurdu, hem namaz kılırdı. Sonra mektep vakti ben de gittim Kur'an dersine. Onda demiyorlar ki icazə verilmirdi. Yani həvəsim var idi, gittim. Samira was exposed to Islam from an early age. As a teenager, she started going to the mosque where she learned how to read and write Arabic. It was her great-grandmother who strongly influenced and shaped her faith. Şəkil kimlərdə olmalıdır, prosta biz bilmirik indi kimdə. Bəlkə mənim özümdə də hardasa var, yəni ki, hər şey belə... Neçənci də rəhmətə gedir? Deməli, biz ona qoca nənə deyirdik də, o rəhmətə gedib 1880... Yox, rəhmətə getməyi. 3-cü ildə. 1870-ci ildə anadan olub. Samira is part of Azerbaijan's majority 95% population who consider themselves Muslim. But more significantly, she belongs to a minority who actually practice the religion. Older Muslims, like her mother, have lived their lives without observing the Islamic codes, and more often than not, don't feel the need to start now. Yet Samira's mother still desires what every Muslim wants.
yaşım. 6-7 yaşı var idi. Düzdür o vaxtlarda o namaz qılmağı zaten hələ tez idi onun üçün. Həm də ki, sonra bir 10-12 yaşına çatanda onda da bir namaz qılmaq, Quran oxumaq belə həvəsi oyandı. Təzə pirdə apardım. Bir Hacı Cəbrayıl vardı, Allah rəhmət eləsin. Onun yanında Quran dərsi çıxdı. Sonra başladım namaz qılmağa. Mən özüm də 5 dəfə Xorasanda İmam Rızanın ziyarətində, Məşəd ziyarətində olmuşam. Bəli, mən onu indi gəlin. Bilmem. Nermin gel görüş anıyla. Ben dersimi unuttum. Mama telefonumu verirsin. Bugün olmaz. Yok olmasın. Ben dersimi Bağla kapını, kapını bağla. Samira lives in Baku, the capital of Azerbaijan. She is about to travel to Mecca in Saudi Arabia for the Hajj. But her own road to Hajj has been marked by years of pain and hardship. Ara verdim namaz qılmağa. 17-18 yaşınca qıldım. Sonra ərə gedəndən sonra, ailə qurandan sonra ara verdim. Ailə ilə alınmırdı. Ailə ilə alınmırdı. Yəni yoldaşım inanır, Allah'a inanın. Yəni alınmadı. Ailə ilə alınmadı. Sonra yenə təzədən qayıtdım namaza 10 ildən sonra. Sonra qızlarım oldu, 2 dənə qızım oldu. Birinin 11 yaşı var, birinin 13 yaşı var. İkisi də namaz qılır. 5 ildir hicab bağlayıram. Despite her devotion to her family, Samira's relationship with her husband soured. After being together for 5 years, they eventually parted ways. Sonra ayrıldıq. Yəni səbəblər də o oldu ki, biri-birimizi başa düşmürdü. Yəni ki, o istək ki, sevgi ki var idi. Yəni onlar heç biri demək yox imiş. Mənim fikrimə görə yox imiş. Ayrıldıq. Hərdən gəlir, uşaqları görür. Yəni belə şərait yaradıram. Mən özümün də atam yoxdur. Mama ayrılıb ondan. Mənim 3 yaşım olanda anam ayrılıb. Hal-hazırda sağdır, ancaq demək olar ki, heç görmürük, bir-birimizi görmürük. Sonra bu evi anam aldı, Məhəccən. Özünün evi var idi, satdı, buranı aldı. Yəni ki, şükür Allah'a ki, öz evim vardı. Kirayda qalmıram. İşləmədim, ayrılandan sonra işləmədim. Anam saxladı. Yəni çətin günlərim çox olub. Çox çətin günlər keçirmişəm. Yəni elə momentlər gəlib ki, heç yoldaşıma bir şey maraqlanmayıb ki, uşaqları nə ilə böyüdürsən, nə edirsən. Yəni bura köçən günün səhərisi günü mən aşağıda yıxılmışdım, qolum sınmışdı. İyi yoldaşım xəbər göndərib ki, mən onu qarğış eləmişim, mənim qarğışım tutub ona. Yəni o ümumiyyətlə düzgün fikir deyirdi. Qarğışla yaranmamışıq ki, qarğışla. Mən dedim ki, heç nə yox. Bir dənə onu fikirləş ki, mən sənin uşaqlarımın anasıyam. Pis də olsam, yaxşı da olsam, mən uşaqların anasıyam. Sən mənə qarğış eləyən, biz nə fikirləşirsən ki, mən olmasam, uşaqlara demək olar ki, heç bir şey ata ananı əvəz eləyə bilməz, heç vaxtı. According to an old saying, when the world knocks you down on your knees, you are in the perfect position to pray. This is just what Samira did. She found renewed strength in prayer. And she began to relish the hope of one day performing the pilgrimage to Mecca. İstək odur ki, məsələn, arzum olub ki, gedim. Yəni, mənim maaşımla, o heç cür alınan şeydir, heç vaxt alınan şeydir. Fikirləşirdim ki, olacaq haçansı, yəni ki, o da bir möcüzə kimi olacaq ki, haçansı mənə nə qədər Allah pul yetirəcək, mən həcc ziyarətinə gedəcəm. Bir fikrimiz var idi ki, yəni anamgili köhnə həyət evlərində olurlar. Oralardakı haçansı plana düşəcəkdi, o puldan mən götürüb gedəcəyim. Yəni belə fikrim var idi ki, haçansı yəni qismət olsa mənə, yəni başqa cür alınmır, yəni ürəyimdə istək var. Maaşla da gedə bilərəm. Yəni bir şey ki, maaş alıram mən. Uşaqlarımın boğazından kəsirəm, həcc ziyarətinə gedirəm, o da günahdır. Performing the pilgrimage seemed an impossible dream for Samira. Although she earns a living as a housekeeping manager at a hotel, it would take her years to save up for the Hajj.
But fate was to intervene in the form of a friend of her mother's who offered her the chance of a lifetime. Telefonda birinci zəng vurdu mənə. Anama deyib ki, biz Samirəni gələn il həcc ziyarətinə göndərəcəm. Anam mənə zəng vurdu, telefonda dedi. Ağladım, anam da ağladı, mən də ağladım. Sonra getdik həmin xanımın ziyarətinə. Orada da söz açıldı. Dedi ki, biz hazırlaşqınə gələn il səni göndərir. Yenə də, yəni sözün düzü inanmadım. Ki, indi bir söz də deyib də, bəlkə də yadından çıxar, yəni nəsə. Sənədlər yığılan vaxtı zəng vurdu bizə, dedi ki, hazırlaş, yəni lazım olan şeyləri eləyirik, sən həcc ziyarətinə gedirsən. Sənədlərimi hazırladım, verdim, Allah qoysa, noyabrın 25-də inşallah yola düşürük. Salamatlı olsun. Brimming with anticipation, Samira prepares for the trip. Today, she is out to choose the special white garment she'll be wearing on the Hajj. İstəyəndə Azərbaycan bayraqlarla yapışdırırlar bizdə üstü. Dəsti 40 manata. 2 sumkası, bir kasinkası. Qalan qalsın. Bir də güzgün çıxardar bizdən mən baxım. Bilinmir, yox şu an. Bilinmir. Prosto onu aşağıdan girsən ki, görsən məsələn. Çox yaşayın qanlar. Since the collapse of the Soviet Union and the downfall of communist ideology, hundreds of new mosques have been built, old ones have been restored, and new religious schools have been opened. Azerbaijan has witnessed something of an Islamic revival. Interest in Islam appears to be re-emerging stronger than ever. While many Azerbaijani Muslims remain more secular than those in other Islamic countries, there has been a significant growth in religious practice and belief over the last 2 decades. Kamil Almamedov is another example of someone who has embraced Islam. İslam'a ümumiyyətcə gəlişim çox maraqlı oldu. O zamandakı mənim sinif yoldaşım Seymur adında sinif yoldaşımdır. O məni dəvət etdi. Dəvətin maraqlısı da o idi ki, ümumiyyətcə Allahın təkliyindən və Allaha dönüşündən və Allah haqqında məlumatları insan alır. Təbii ki, insan bu addımları hələ elmsiz olaraq heç nə bilmədən, amma yalnız duyğularla dolu olduğunu anlayır və bu addımları yavaş-yavaş gəlir və təbii ki Kamil was born during the era of the Soviet Union, at a time when any faith in God was frowned upon, even condemned. He was brought up in an environment of communism, in which there was no place for religion. Since the downfall of the Soviet Union, Kamil, like most of the other young men and women in Azerbaijan, have been trying to find their way in a rapidly changing society. Kamil's life took a new turn about 5 years ago when his wife Aygun embraced Islam and encouraged him to do the same. Aile hayatı buranda, İslam'da değildi. İslam'a hardasa bir 10 ildir biz aile hayatı kurmuşuz. Lakin İslam'a ise 3-4 il bundan qabaq demək olar ki gəlmişəm. Düzdür, İslam'a gəlməyim də asanlıqla baş vermir. Bəzi çətinliklər, problemlər olur. Amma sonra aydın olub ki, həqiqətən də həyat insan üçün bir imtahandır. Heç bir şey həyatda insana asan baş vermir. Allah hər bir bəndəni imtahana çəkir, çətinliklərlə sınaq edir. Və indi
Həqiqətən çox razıyam həyatımdan da, həyat yoldaşımdan da, uşaqlarımdan da. Demək olar ki, bir xoşbəxt ailəyim. Yoldaşım var yanında. İnşallah, deməli, uşaqlarım var, böyüyür, oxuyur. For this young Azerbaijani couple, Islam has proved to be a solace and support. İndi İslam'a gələndən yaşamaq da insana, mənə şəxsən asan da olur. Çünki əvvəl çox problem elədiklərim bir şey İslam'a gələndən sonra adi bir şey kimi görsənir. Yəni İslam heç bir şeyi problem eləməyə, necə deyirlər, icazə vermir, hardasa asanlaşdırır. By working hard and saving, Kamil was able to accumulate enough money to go to the Hajj and take Aygun along with him. This was important as he credits Aygun with his newfound faith. Və təbii ki, bu bir il müddətində mən tərəfdən kifayət qədər məlumatlar verildi, izah olundu. Nə üçün bu insana lazımdır? Nə üçün yanılmaz həyat yoldaşının səninlə bu yolda iştirak etməsi çox vacibdir. Böyük bir təkandır, böyük bir köməkdir ki, bu insanların ikisi də öz ailəsində İslamı yaşasınlar. Kamil believes Islam has helped turn his life around. For him, pilgrimage to Mecca is both a literal journey of worship and a symbolic renewal of a sense of purpose in the world. Bu istək hamıda yəqin olaraq ki, yaranır. Buna tamamilə hazır olduğumuz zamanda da öz Rəbbimiz bu insanı hazırlayır və nə vaxt ona bu addımı atmağa tam hazır olduğunu da yönəldir və bu xoşbəxtliyi nəsib edir. Çox sevinç dolu bir addımlardır. Məsələn ki, insan müəyyən ləvazimatların və ümumiyyətcə bu produktların və sair olan alınması, onların yığılması prosesi də çox həyəcanla keçir. Çox sevinç içində qalıb və davam edirsən bunları. Hələ ki, tamamilə bunun tam duyulması insana yenə də qalıb belə inanılmaz halda qalır. Yəni, təbii ki, insan öz dualarında davam edir ki, yəni sağ-salamat bu səfəri başa çatdırsın. Yalnız arzuyla və yalnız iman içində qalmasının əsas məsələsi qalmasıdır insandır. Kamil and his wife will soon be leaving. They can barely believe that they are on the verge of performing one of the 5 pillars of Islam, the Hajj pilgrimage. Hardasa 2 gün qalıb Həcc mərasimindən çıxmağımıza. Hələ də inana bilmirəm buna. Həcc elə İslamın 5 rükunundan biridir ki, bu hər bir insana da nəsib olmur. Amma mən özümdə çox xoşbəxt hiss edirəm ki, biz yoldaşımla bir yerdə belə uzaq səfərə tamamilə dünyanın başqa tərəfinə getməyə hazırlaşırıq. İndi ancaq Allahdan istəyim odur ki, bunu mənə nəsib eləyibsə, ancaq dua eləyirəm ki, inşallah, necə deyim, bu yol xeyirli olsun, xeyirli insanlarla, xeyirli mini ilə, xeyirli mini nəsib eləsin, o cümlədən qəbul olunmuş həcc nəsib olsun. The day of departure has arrived. About 1,700 pilgrims will be leaving Azerbaijan on board a total of 44 buses. There is excitement and expectation in the air, but a long 6-day bus ride lies ahead for these pilgrims.
They will travel to Saudi Arabia overland, through Georgia, Turkey, Syria, and Jordan. Kamil's friends have come to see him off. Samira is also getting ready to leave. She is anxious about the trip. Samira remembers to call and thank her mother's friend who made the trip possible. Çıxıramışına görə. Sağ ol, çox sağ ol. Sağ ol. Sağ ol, Allah köməyiniz olsun. Oğluna görə öpürəm səni. Sağ ol. Sonra görüşəcəyik. Sağ ol. Unlike most of the other pilgrims, Samira is not traveling to Mecca by bus. Her mother's friend has been generous indeed, buying her a plane ticket. So she is off to the airport to catch a flight to Saudi Arabia. Samira, however, is feeling mixed emotions. Bilmirəm nə hisslər keçirirəm. Onu bilirəm ki, ən çox qorxu hissi var. Sevinir insan bir tərəfdən. Bir də ki, onun gedib gələndən sonra məsuliyyəti daha çox olur adamın boynunda. Yəni o buraxdığın səhvləri gərək buraxmayasın. Hər bir insan səhvi də olur, günahı da olur, yalanı da olur. O həcə gedib gələndən sonra istər-istəməz onları gərək buraxmayasınız. Gərək yox 100% buraxmayasın. Özdə həcdən gələndən sonra insan elə bir təzədən anadan olur. Pak bir insan olursan. Onu qoruyub saxlamaq, getmək hardasa asandır. Gedib gələndən sonra onu qorumaq çətindir. Çox çətindir. Görək Allah qismət eləsin. Allah qoysa ayın 25-i gedirik. Salamat olsun. Gedək gələk olur.